Salam izleyiciler. Bu videoda 5 iyul 2024-cü il tarixində keçirilən müəllimlərin işə qəbul imtahanına aid fizika suallarını izah verəcəm. Başdan qeyd edim ki, video 40 sualdan ibarətdir və sualın 40-ı da açıq tiplidir. Yəni cavablar bilmədiyimə görə sırf açıq tiplə götürmüşəm hər birin. Və bir şey xatırladım ki, baxmayaraq ki, bu işə qəbul suallarıdır. Həm şans imtahanına hazırlaşanlar, həm də gələcək sertifikasiya hazırlaşanların bunu izləməyi çox vacibdir. İçərisində demək olar ki, abituriyent tipi olmayan 1-2 sual var. Qalan hər biri şans imtahanına düşə biləcək sual tiplərdir. Başdan da xatırladım ki, mən xatırlayırsınızsa sizinlə video paylaşmışdım. Proqnoz sualları. Həmin suallardan burada düşüb bu imtahana. İlk sualdan başlayaq. Fotoeffektə aid olan bir sualdır. Eyni fotoelement üzərinə düşən şüalar üçün saxlayıcı gərginliyin düşən işığın tezliyindən asılı qrafiki verilmişdir. 1 və 2 nöqtələrinə uyğun fotoelektronların maksimal kinetik enerjilərinin nisbəti hesaplayın. Y kinetik 2 bölək Y kinetik 1. Fotoeffektin qanunu bilirik ki, E foton bərabərdir. A çıxış üstəgəl Y kinetikdir. Buradan Y kinetiki tapası olsaq, Y kinetik bərabərdir. Deməli, A çıxışın yerinə H nü 0, yəni H nü minimal və E fotonun da yerinə H nü yazsam, ifadə olacaq H vurulsun, nü çıxılsın, nü 0. O zaman mən 1 üçün kinetiki tapsam, E kinetik 1 bərabərdir, H vurulsun, 2 nü 0, çıxılsın nü 0, yəni olur H nü 0. Bir nöqtəsində kinetik oldu H nü 0. İki nöqtəsində isə, deməli 4-dən 1-in çıxıram, olur 3 H nü 0. Və bunların nisbətini tapanda 3 H nü 0 bölünsün H nü 0 cavab olur 3. Kinetikin bu düsturunu istifadə edirik. H nü çıxaq nü 0. Bir şey xatırladım ki, ola bilər ki, burada bəzilərində, məsələn, bura 4 nü 0 yox, 3 nü 0, nü 0 olsun. Orada bəzi şeyləri xatırlamaya bilərəm, amma sualların həlli və qrafiklər bu şəkildə idi. Yenə qeyd edirəm, burada kinetiki tapmaq üçün kinetikin H nü çıxaq nü 0 düsturundan istifadə edirik. Və yaxud da ki, E foton çıxılsın, A çıxış. Və buradan, yəni bu düsturu işlətdim. Bir nöqtəsi üçün tapdım ki, kinetik H nü 0-dır. 2 H nü 0-dan H nü 0-ı çıxdım. 2 nöqtəsində isə 3 H nü 0-dır. Və 3-ü 1-ə bölürük, cavab olur 3. İkinci sual. Düz xəttlər 2-dən AVB cisimlərin sürətinin modulunu zamanla asılı qrafiki verilmişdir. Deməli, əgər T0 müddətində A cismi 60 metr yol gedərsə, B cismi həmin müddətdə nə qədər yol gedər? A cisminin getdiyi yol bu trapesiyanın sayısı ilə tapıla bilər və yaxud da ki, fərqi ilə də tapmaq olar. A cismi üçün yazıram S A bərabərdir. Trapesiyanın oturacaqlarından biri V0 üstəgəl 2 V0 bölünsün 2 vurulsun T. Burada 3 V0'ı 2'ye böləndə 1 onda 5 V0 olur. 1 onda 5 V0 T. Bərabərdir 60'a. B'nin getdiyi yolu tapdıqda isə B'nin getdiyi yol bu düz bucaqlının sayəsidir. Ona görə S B bərabərdir. V0 vurulsun T'dir. 1,5 V0T 60'dırsa buradan V0T'ni tapanda 60'ı bölürük 1,5'e cavab olur 40 metr. Deməli T0 anında A cismi 60 metr yol gedib B cismin getdiyi yolsa 40 metrdir. Bunu başqa cür də tapa bilərdik. Deməli 1,5 V0T burada A'nın getdiyi yolu tapanda üçbucağın sayəsini buradan çıxardıq. Yəni 1,5 V0T 60'dırsa V0 0,5 V0T olacaq 20. 60'dan da 20'sini çıxırıq. Üçüncü sual impulsun saxlanma qanununa aid olan bir sualdır. Belə bir sual da şans imtahanına gələ bilər. Çünki şans imtahanı, ümumiyyətlə bu impulsa aid suallar son illər düşür. Düz xəttlər əksəyindən 5 kiloqram kütləli cisim daxili partlama nəticəsində 2 qəlpəyə ayrılmışdır. Qəlpələr buradakılardır. Biri 1 metr, biri 2 kiloqramdır. Birinci olan 8 ilə sola gedir. Digər 3 kiloqram 7 ilə sağa gedir. Şəkilə əsasən bu cisim partlamamışdan əvvəlki sürətinin nə qədər olduğunu hesablayın. İmpulsun saxlanma qanununa görə P0 bərabərdir. P1 üstəgəl P2 olmalıdır. Amma vektorial olaraq bərabərdir. Ona görə başlanğıc kütlə 5 kiloqramdır. Ona görə 5 V0 bərabərdir.
3 vurulsun 7, çıxılsın 8, vurulsun 2. Əks olduğuna görə biri müsbət, biri mənfidir. Buradan 5 və 0. 5 nədir? 5 ümumi kütlədir. 5 və 0 bərabərdir. Deməli 3 dəfə 7, 21 və 21-dən 2 dəfə 8, 16-sın çıxanda qalır 5-ə. Və 0 bərabərdir. 1 metr bölək saniyə. Parçalanmazdan əvvəl qəlpə 1 metr bölək saniyə ilə hərəkət edib. 2 qəlpəyə parçalanıb. İmpulsun saxlanma qanununa görə kütlə azaldığı üçün sürətləri artıb. Və burada bunun impulsunu müsbət götürsəm, bunun impulsunu mənfi götürməliyəm istiqamətlərə görə. Dördüncü sual bəyəndiyim, yəni bu testdə ən bəyəndiyim suallardandır. Sıxlığı mayenin sıxlığından 4 dəfə kiçik olan cisim 80 metr dərinlikdən buraxılır və bu cisim mayenin səthində maksimum neçə metr hündürlüyə qalxar? Mayenin müqavimət qüvvəsi və havanın müqavimət qüvvəsi nəzərə alınmır. Birincisi, sıxlığı mayenin sıxlığından 4 dəfə kiçikdir. 4 dəfə kiçik olarsa cismin alacağı təcili tapsaq A bərabərdir. J vurulsun. Rho maye çıxılsın. Rho cisim bölünsün. Rho cisimdir. Niyə bu düsturla yazırıq? Çünki cismin sıxlığı mayenin sıxlığından kiçik olanda təcili belə taparıq. F arximet çıxılsın ağırlıq bölünsün M. Arximet əvəzləyəndə rho cisim və cisim J-dir. V cisim J-ni çıxardırıq mötərizə xaricinə. Burada qalır Roma'yı çıxaq ro cisim bölünsün ro cisim ve cisim. Ve cisimləri ixtisar edəndə buradakı düstur qalır. İndi təcili hesablasaq J-nin yerinə 10 yazırıq. Roma'yının yerinə yazsam 4 ro cisim, yəni Roma'yı bərabərdir 4 ro cisim. Birin çıxanda qalır burada 3 ro cisim bölünsün ro cisim. Ro cisimləri ixtisar eləsəm cavab olur 30. Təcil 30-a bərabərdir. Ya, bu cismin aldığı təcil 30 olacaq və bərabər təcillidir. Çünki müqavimət nəzərə alınmır. Burada yalnız ağırlıq və arximet qüvvələri var. Cismin bura çatanındakı sürətini tapsam, yəni suyun səthinə çatanda bu düsturu işlətməliyəm. Sükunətdən başladığına görə, çünki deyir ki, dərinliyində burada sərbəst buraxılır deyirdi. S bərabərdir. V kvadratı bölünsün 2A. V-ni tapanda kök altında 2AS. Kəmetləri yerinə qoyuram. 2 vurulsun. A'nın yerinə 30, S'in yerinə 0,8. 80 santimetr. Və bunları nəzərə alsam, burada yer dəyişməsi üçün, daha doğrusu sürəti üçün alıram. Deməli 0,8-i 30-a vuranda bu verir 24, 24-ə 2-yə vuranda 48. Kök altında 48 sürətidir. Kökdən çıxartmıram, çünki h maksı tapacağam. Burada bir şey yenə qeyd edim. Baxın, cismin sıxlığı mayenin sıxlığından 4 dəfə az olduğu üçün mən bu düsturda rho mayenin yerinə yazdım 4 rho cisim. Birin çıxanda qaldı 3 rho cisim. Buradakı 3 rho cisimdir. Və sonra rho cisimlərə apardım. 3-ü də 10-a vuranda elə də 30. Təcil 30-dur. Sonra S-in bu düsturunu işlətdim. V kvadrat bölə 2A. Buradan V-ni tapanda kök altta 2AS. O da verdi kök altta 48. Sonra maksimal hündürlüyü tapsaq, yəni çünki bizə deyir hansı maksimal hündürlüyə tapar, yəni h-çini istəyir. H-çini tapanda h-2 bərabərdir v0-ın kvadratı bölə 2j-dir. Çünki şaqil yuxarı atılmış sayılır. Kök altında 48-in kvadratı, yəni 48 bölünsün 20. Və 48-i də 20-yə böləndə cavab olur 2,4 metr. Həqiqətən, deməli, ən yaxşı hazırlanmış suallardan biridir. Həqiqətən, bu sualı hazırlayanı təbrik edirəm. Çox möhtəşəm yanaşmadır. Beşinci sual. Torçili təcrübəsi eyni şəraitdə müxtəlif qablar və müxtəlif mayələrlə aparılır. Bu qablar üçün S1S-dir, ikinci 2S-dir, H1-2H-dir, H2 isə H olarsa qablardakı mayələrin sıxlıqları nisbəti nəyə bərabərdir? Əslində çox rahat sualdır. Sadəcə bu Torricelli təcrübəsini bir sizinlə təkrar eləyək. Beləcə, onsuz da əminəm ki, bunu həm abituriyentlər, həm müdavimlər yaxşı bilirlər. Sadəcə bir təkrar məqsədi ilə təsəvvürləyin, bunun içərisində müəyyən bir maye tökülür. Torricelli nasıl apardığı təcrübədə və burada da müəyyən qədər maye qalır. Qabdakı mayenin üstündə edən təzyiq atmosfer təzyiqidir. Burada atmosfer, burada isə ρ h-dir. Yəni buradakı h hündürlüyündəki hidrostatik təzyiq mayenin üzərindəki atmosfer təzyiqi ilə tarazlaşır.
Ve ikisinde de atmosfer təzyiqi eyni olduğuna görə belə bir şey yaza bilərəm. Rho 1 JH1 bərabərdir Rho 2 JH2-yə. İkisi də atmosfer təzyiqidir. Buradan J-ləri ixtisar aparsaq belə bir ifadə alırıq. Rho 1H1 bərabərdir Rho 2H2. Diqqət edirsə sahənin heç bir önəmi yoxdur. Və Rho 1 bölünsün Rho 2-ni tapanda Rho 1 bölünsün Rho 2 bərabərdir H2 bölünsün H1-ə. H2-nin yerinə H, H1-in yerinə 2H cavab olur 2'də 1. Yenə maraqlı hazırlanmış suallardan biridir. Yəni Torricelli təcrübəsinə görə suyun üzərinə ya da mayenin üzərinə düşən atmosfer təzyiqi qabdakı hidrostatik təzyiqə bərabərdir. Ona görə də ikisində də hidrostatik təzyiq eyni olmalıdır, çünki atmosfer təzyiqi dəyişmir, eynidir. Burada da bir şey gördük ki, sıxlığı az olanın hündürlüyü çox olur. Məsələn, belə bir sual var. Hər zaman öz hazırlaşdırdığım uşaqlardan, abituriyentlərdən soruşduğum. Nəyə görə Torricelli civə istifadə edib? Bir, ona görə ki, civənin sıxlığı çox böyükdür. Sıxlığı çox olduğuna görə, yəni bu mayelər içərisində sıxlığı ən böyük olan olduğu üçün 1 metrlik boru ilə təcrübəsini aparmaq olur. Su və yaxud başqa maye götürsəydi, borunu hədsiz uzun götürməli idi. Altıncı sual. Yenə termodinamika aiddir. Bu çox fərqli hazırlanmış suallardandır. Deməli, verilmiş kütləli ideal qaz üzərində 1-2-3 proseslər aparılmışdır. Bu proseslərdə qazın ümumi 330 kilojoul istilik miqdarı verilib, prosesin sonunda qazın təzyiqini hesablayın. Yəni 3 nöqtəsindəki təzyiq istəyir. Proseslərin adlarına baxsaq, deməli 1-2 izobar, qızma ya da genişlənmədir. Bilirik ki, izobar prosesdə aldığı istilik miqdarı Q bərabərdir delta U üstəgəl A iştirikdir. Kəmiyyətlərini açsam düstüyünə delta U-nun yerinə 2D3 P delta V, A iştirikin yerinə P delta V. İkisini toplayanda olur 2D5 P delta V. Kəmiyyətləri yerinə qoyaq, hesablayaq. 2'de 5 yerində. 2'de 5 bir dizdə hardan geldi? 2'de 3 buradadır, 2'de 2 de burada. Deməli 2'de 5 vurulsun. P'nin yerinə 10 kilopaskal. Burada cavab kilo ilə alınacaq. Ona görə çevirmə eləmirəm. Delta V isə 10 çıxılsın 4. Yəni 6'dır. Buradan ixtisarlarımızı eləsək. 6'nı 2'ye böləndə 3 qalır. Deməli 15 cavab 150 kilojoul. 150 kilojoul istilik miqdarı. Amma əslində burada kub desimetrədir. Yenə qeyd edirəm. Cavab onsuz da kilopaskal alınacaq. Problem yoxdur burada çevirmələrdə. Deməli 150 kilojoul istilik miqdarı. Daha doğrusu 150 joule deyək biz buna. Çünki cavabı burada joule ilə verib. Burada da kub desimetrdir. Yəni 10 üstü mənfi 3'dür. Delta V 6 vuraq 10 üstü mənfi 3'üydü. Amma bizə ümumi 330 kilojoul istilik miqdarı verilib. Onda burada 2-3 prosesinə qalan istiliyi tapsam, nə yazacağım? 330-dan çıxıram 150-sin, cavab qalır 180. 180 joule istilik sırf 2-3-ə sərf olunur. 2-3 prosesinə baxsam, 2-3 hansı prosesdir? Bir saniyə, burada biraz uzaqlaşdırım, yer qalsın. 2-3-ə diqqət etsəz, həcm sabitdir, yəni izoxor qızmadır. Və izoxorda iş görülmədiyinə görə istiliyin hamısı daxil enerjiyə gedir. Ona görə yazıram 2'de 3 izoxor olduğu üçün V delta P bərabərdir 180'e. Buradan delta P'ni tapanda delta P bərabərdir 180 bölünsün. Buradan V'si 10'du və 2'de 3 de 1.5 olduğuna görə 180 bölək 15'e. 180'i 15'e böləndə cavab olur 12. Delta P 12'dir. Bizdən isə 3'dəki P-ni istəyir. Yəni delta P bərabərdir. P3 çıxılsın 10 bərabərdir 12'ye. P3 də bərabərdir 22. Yenə maraqlı hazırlanmış suallardan idi. Qara rənglə həll elədiyim hissəyə bir dənə diqqət edin. 1-2 izobar qızma prosesidir. İzobar qızmada həm daxili enerji dəyişir, həm də iş görülür. Ona görə 2'de 3 ilə 2'de 2'ni topladım oldu 2'de 5. 2'de 5 bu hissəni ayırım. 2'de 5 vurulsun 10 bunun P'sidir. Ve delta V'si de 6'dır. 6 vurak 10 üstü mənfi 3. Verdi bize 150. 150 joule 1-2'ye sərf olunubsa
2-3-ə, yəni izoxor qızmaya 180 joule sərf olunur. İzoxorda daxili enerjinin dəyişməsi bu düsturdan tapılır. 2-də 3 V delta P bərabərdir 180. Buradan delta P-ni tapanda 12. Təzyiq dəyişməsi 12-dir isə, deməli sondakı təzyiq olacaq 22. 7-ci sual dalga optikasına aid. Əslində dalğa ilə belə deyək, həndəsə optikanın birləşməsi də asan sualdır. Bizdən soruşduğu budur. Düzbucaqlı şüşə prizmanın yan səthinə perpendikulyar düşən işıq şüalarından hansı prizmanı daha tez keçər? Prizmanın keçmə müddətini tapanda T bərabərdir. Buna bir prizmanın qalınlığı desək, D desək, D bölünsün V-yə. Və bilirsiniz ki, V bərabərdir S böl N-dir. Ona görə yerinə qoyanda olur D-N bölünsün S. Baxıram ki, T, yəni keçmə müddəti sındırma əmsalı ilə düz mütənasibdir. Sındırma əmsalı böyük olan daha gec keçər. Bizə daha tez keçər deyərsə, ən tez keçən qırmızıdır. Çünki sındırma əmsallarını müqayisə edəndə bunu dispersiyadan da xatırlayırsınızsa, üçüzlü prizmaya ağ işıq düşəndə 7 rəng ayrılırdı. Qırmızı, bənövşəyi arasında. Və qırmızıdan bənövşəyə doğru getdikcə sındırma əmsalı artırdı. Yəni ən qırmızı ən kiçik olduğuna görə sındırma əmsalı ən az olanın sürəti böyük olur. Qırmızının sürəti ən böyük olduğu üçün ən tez o keçəcək. Çünki keçmə müddəti sürətlə tərs mütənasibdir. Sürəti böyük olan tez keçir. 8. Sürəti 4,5 km/s olan L tip seismik dalğa 15 saniyədə episentrdən nə qədər məsafəyə yayılır? Burada sadəcə S bərabərdir VT düsturunu istifadə edəcəyik. Yəni episentrdən yayılır. Burada dəyib qayıtma falan yoxdur. Çünki o suallarda elə də var idi VT bölü 2 kimi. 4,5-i vururuq 15-ə. 4,5-i də 15-ə vuranda cavab olur 67,5. Bir də saniyə. 67,5 km. 9-cu sual. Yenə çox önəmli, abituriyentlərin də diqqət eləməsi gərəkən suallardandır. Bir cins elektrik sahəsində, deməli burada intensivlik xəttləri verilib, elektron hərəkət trayektoriyası təsvir edilmişdir. Trayektoriyanın hansı hissəsində elektrik sahəsinin gördüyü iş müsbətdir? Birincisi, elektron mənfi üçlü olduğunu bilirik. Bu xətlərin də müsbətdən başlayıb mənfiyə getdiyini bilirik. Ya burada elektrona təsir edən qüvvə hərəkətin əksinədir. Məsələn, 2-3 hissəsində baxıram, elektron yavaşdan hərəkət edir. Ona görə 2-3 hissəsində iş mənfidir. A kiçikdir 0-dan. 3-4-də də A kiçikdir 0-dan. 1-2-də iş görə bilməz, perpendikulyardır. 3-4-də də iş görə bilməz, perpendikulyardır. Cavab 1. 5-dir. Çünki 1-dən 5-ə elektronu göndərsəm, elektronun mənfi olduğunu bilirsiniz. Mənfidirsə buna təsir edən qüvvə də belədir, müsbətə tərəfdir. Və biz nə keçmişik? Əgər qüvvə hərəkət istiqamətində olarsa, bu yeyinləşir. Yeyinləşirsə iş müsbətdir. Ya da ki, burada işin müsbət olduğunu başqa necə təyin edə bilərik? Potensial işin düsturun yazanda A bərabərdir, Q vurulsun, Fi 1 çıxılsın fi 2-dir. Və fiiləri müqayisə edəndə bilirik ki, fi 5 deməli kiçikdir fi 1-dən. Əgər sırf 1 5 üçün yazsam, burada işin düsturunu yazım A 1 5 1. Bu bərabərdir. Elektron yükü mənfi E-dir. Mötərizənin içində isə fi 5 çıxılsın fi 1. Mötərizənin içində mənfi olur. Mənfini mənfiyə vuranda eləyir müsbət. Yəni A böyükdür 0 olur. Ya da sadəcə nəyi yadda saxlayırıq? Hansı hissədə yeyinləşərsə, yəni qüvvə hərəkət istiqamətində olarsa, orada sahə müsbət iş görəcək. Yeyinləşəndə sahə müsbət iş görür, yavaşlayanda isə mənfi. 10-cu sual. Yenə bu sinif testində olan bir sualdır. Bunu da son vaxtlar paylaşdığım sınaqların birinin içərisində paylaşmışdım. Yəni müqamətlə şiddət əlaqələndirən suallardandır. Uyğunluq suallarına idi. Yəni nə idi? Parlaqlıqlara görə məsələn 1 hansıdır, 2 hansıdır və 3 hansıdır? Birincisi burada biz bunu müəyyən eləmək üçün müqamətin düsturunu yazmalıyıq. Müqamətin düsturu R bərabərdir. Rho L bölünsün S-dir. Mən bura səhv eləmirəmsə 1, 2, 3 verilmişdi. Yəni bunlar 1, 2, 3 naqillər idi. ABC aşağıdaydı. Onsuz da fərqi olmayacaq. Belə də əlaqələndirə bilərik. Burada A'nın mukametini tapsam, R'a beraberdi, rho vurulsun, 2L bölünsün, S'di.
Beğeni tapsam erbe beraberdir, rover olsun. İçiler ıksar cedir, el böle yestim. Zeyni tapanda rover olsun, el böle içiyiz. Yani erleri mukayese edende özünüzde kıymetlerden görürüz ki er A en büyüktü, er A büyüktü, er B'den, o da büyüktü, er C'den. Mukameti çok olanın parlaklığı az olar. Burada sualın sonunda U beraberdi konstant işareti verilmişti. Yani cercinlik sabit idi. Cercinlik sabit ise bir beraberdi U bölünsün er necedir. Ve burada en parlak olan mukameti en az olandı. Yani C'di. Ona göre 1'e CC'dir. 2'ye en az parlayan yani AC'dir. 3'e ise demeli B bendi. 3 de ortada olandı. Yine kaydedirəm. Birinci Rho L böl S düsturuyla mukametleri mukayese edildi. A'nın mukameti Rho 2 L böl S'di. B'nin mukameti Rho L böl S'di. C ise Rho L bölünsün 2 S'di. Mukametleri mukayese edildi. A büyüktü B'den, o da büyüktü C'den. Mukameti böyük olan şiddeti kiçik olur. Yani İ A 3'ün kiçikti. B 3'ün, o da kiçikti. C 3'ündü. C en parlaktı. B ortadadır. A ise en az parlayandı. Bunu da paylaşmıştım. Son hazırladığım şans imtihanı için destek sınavlarının birinde. 11. Cisim toplayıcı linzadan 3F mesafede uzaklıkta yerleştirilmiştir. Onun hayalın hündürlüğü 5 cm olarsa cismin hündürlüğünü müəyyən edin. Bu da ders izahlarında çok üzerine düştüğüm mövzulardandır. Birincisi toplayıcı linzanın düsturundan kiçik f'i tapsak. Düstur hansı şekildeydi? 1 bölü f beraberdi, 1 bölü d. Üste gel 1 bölünsün kiçik f. Buradan kiçik f'i tapanda bu bize verir. F de bölünsün, d çıkar f. Kemetleri yerine koysam. F, d'nin yerine 3f yazıram. Məxrəcdə 3f'den f'in çıxanda 2f. Bunları ixtisar aparanda cevap olur 1,5f. Yani cisim 3F'de yerleşen de hayalı 1,5F'de alınır. Ve linzanın büyütmesini düsturun yazsak. G beraberdi. F bölünsün D'di. Bu da beraberdi. Böyük H bölü kiçik R. Böyük H hayalın hündürlüğüydü. Burada yukarıda yazıran böyük H beraberdi 5'di. Kiçik H aktarıq. F'in yerine 1,5F yazıram. Bunu biz tapdıq. D'nin yerine 3F. Bu beraberdi. Böyük H bölü kiçik H'a. F'leri ixtisar apardım. Kiçik yaşı tapanda kiçik yaş beraberdi. 3 vurulsun 5 bölünsün 1,5. 3'ü 5'e vuran da 15. 15 de 1 onda 5'e vuran da bölende cevap olur 10 santimetre. Demek ki cismin hündürlüğü 10 santimetre beraberdi. Bunu daha rahat ne elde edebilirsiniz? Önce linzanın büyütmesini tapırsınız. Büyütmeni tapanda f bölü d'ye göre büyütme olur 2'de 1. 2'de 1 olmağı ne demekti? Cisimin hündürlüğü hayalın hündürlüğünden 2 defa çoktu. Yani hayal kiçildilmişti. Ona göre de yazırıq ki 5 bölünsün h beraberdi 2'de 1'e. Buradan da h'ı tapanda cevap olur 10 santimetre. Cismin hündürlüğü 10 santimetre beraberdi. Aha 12. Yine abiturientlerin bu ümumiyyətcə her sualda vurgulamır ama bu suallara xüsusi dikkat edin. Yani önce özünüz yazmaya çalışın. Bacarmadıysanız gözlüğün həlline bakın. Mesela burada bu şekilde bir sual verip bize deyir şekilde ışık şüası bir mühitten diğerine geçmesi təsir edilmiştir. Yani daha doğrusu B mühitinden A mühitine geçip ve NA bölünsün. Demeli N B'ni istiyor. Burada bir şey diyeyim. A'dan B'ye geçmişti. Bizden NA bölünsün N B'ni istiyor. Birinci şart. Düşmə bucağını tapsaq, alfa bərabərdir, 30 dərəcədir. Düşmə bucağı. Sınma bucağını tapsaq, beta buradadır, beta bərabərdir, 45 dərəcədir. Və burada üçün sınma qanunu yazsam, A'dan B'ye keçdiyinə görə yazırıq sinus alfa bölünsün sinus beta bərabərdir, N2 bölə N1'e. Yəni N, B bölünsün N A'ya. Tapdığımızı tərsinə çevirəcəyin. Çünkü A bölü B'ni istedir. Ya da laf baştan belə yazabilirim. N A bölünsün N B beraberdi. Sinus beta bölünsün sinus alfa. Çünkü hatırlayırsa sınma qanunu belədir. Düşmə bucağının sinusunun, yani sinus alfanın, sınma bucağının sinusunun nisbəti N2 bölü N1 idi. Burada isə N2 bölü N1 yox, N1 bölü N2 istedir. Yani ona göre tersine yazdım. Sinus 45 derece, 2'de kök altta 2'dir. Sinus 30 derece, 2'de 1'dir. Burada 2'de kök altta 2'ni de 2'ye vursak, bunlar ixtisar edilir, cevap kalır kök altta 2.
Bu sualda birinci işiniz bucaqları özünüz tapmaqdır. Çünki bucaq hər zaman perpendikülərlə götürülür. İkinci isə deməli ikincinin birinciyə nəzərən olduğuna görə düsturda burada 1 bölü 2-ni istəyir. Ona görə düsturu tərsinə istifadə edirsiniz. İstəsəniz yuxarıdan tapardınız, orada 1 bölü 2 kökaltı 2 olacaqdı. Sonra tərsinə çevirərdiniz. Yenə eyni şeydir. 13. Binanın damından 3 cisim modulca bərabər sürətlə üfüqə bucaq altında atılmışdır. Bu cisimlərin yerə dəymə sürətlərini müqayisə edin. Deməli burada enerjinin saxlanma qanunu tətbiq edəcəyin. Başlanğıcda 3 cisim həm potensial, həm də kinetik enerjiyə malikdir. Sürətlər də bərabərdir. Başlanğıcdakı enerjilər bərabər olduğuna görə yerə dəyəndə də enerjilər bərabər olacaq. Ya bu əslində üfüqə bucaq atılmadır. Burada H maksı V2-nin kvadrat bölü 2J ilə VX-i V0 kosinus alfa ilə falan yaza bilərsiniz. Ama en rahat üsulu enerjinin saxlanma qanunudur. Yəni başlanğıcda E1 bərabərdir. M V kvadratı bölü 2 üstəgəl MJH-dır. E2 de belədir, E3 de belədir. Yəni üçündə de E1 bərabərdir, E2 o da bərabərdir, 3'tür. Ve bunların kinetik enerjiləri bərabərdir. Həmçinin eyni kütləli cisimlərdir. Ona görə yerə dəyən anda sürətlər də bərabər olacaq. Yəni V1 bərabərdir V2, o da bərabərdir V3-ə. Çünki enerjinin saxlanma qanununa görə Y kinetik son, yəni yerə dəyəndə kinetik E tama bərabərdir. Üçünün də həm hündürlükləri, yəni hər ikisi də başladığı hündürlük dediyimiz bu binanın hündürlüyüdür. Həm də ki, başlanğıc sürətləri eyni olduğuna görə hansı bucaq altında atılır atılsın yerə dəyəndə sürətləri eyni olacaq. 14. İdeal qaz üzərində sabit, deməli, həcm sabit qalmaqla 1-2-3 proses aparmışdır. Prosesin sonunda qazın kütləsi və molekulların, deməli, orta kvadratik sürəti necə dəyişmişdir? Öncə 1-2 prosesinə baxıram. 1-2 prosesi burada səhv eləmirəmsə qrafikdə müəyyən bir yanlışlıq var. Qrafik bu şəkildə yox, belə bir qrafik olmalı idi. Belə bir qrafik idi. Deməli, öncə mən qrafikin digər hissəsini davam elətdirim. Bircə saniyə, sualın digər versiyasına baxın. Burada çünki sualın qrafikində biraz yanlışlıq var. Qrafik təxmini bu formadaydı. Yəni burada 1-2 prosesi izotermik həcm də sabitdir. Əslində buna izotermik proses kimi baxa bilmərik. Çünki həcm sabit. Burada temperatur da sabitdir. İzoproseslərdə biri sabit olmalıdır. Və burada baxıram ki, təzyiq 2 dəfə artır. Mendeleyev klaperon tənliyindən kütləni tapsam, lap 3 nöqtəsi üçün kütləni tapsam, məsələn 1 nöqtəsi üçün kütləni tapanda M1 bərabərdir. Bu PVM bərabərdir nü, daha doğrusu kiçik M RT-dən. Deməli P0 vurulsun V bölünsün vurulsun böyük M bölünsün deməli 2 T0'dır. Bir nöqtəsində kütlədir. 3 nöqtəsində kütləni tapsam burada M3 bərabərdir. Artıq 3 P0 vurulsun V vuraq M bölünsün 3 T0. Üçləri ixtisar aparsam baxıram ki kütlə 2 dəfə artır. Və yaxud bu prosesin kütlənin dəyişdiyi hissəsi yalnız 1-2 hissəsidir. Çünki 1-2 hissəsi izoproses deyil. Həcm sabitdir, temperatur sabitdir, amma təzyiq 2 dəfə artıb. Təzyiqin 2 dəfə artmasına səbəb nədir? Kütlənin 2 dəfə artmalı. 2-3-də kütlə dəyişmir çünki 2-3 izoprosesdir, izoxor qızmadır. Ümumiyyətlə izoxor proseslərdə, izoproseslərdə kütlə sabit qalır. Ona görə bu proseslərdə ümumi olaraq kütlə 2 dəfə artdı. Kütlənin 2 dəfə artdığını anladıq. Bir də orta kvadratik sürəti istəyir. Orta kvadratik sürətin də düsturu V bərabərdir. Kök altda 3 KT bölünsün. Məsələn, M0'dır. İndi proseslərə baxsaq, 1-2-də temperatur sabit olduğuna görə orta kvadratik sürət dəyişməz. 2-3 prosesində isə artıq deməli temperatur 1,5 dəfə artdığına görə orta kvadratik sürət kök altda 1,5 dəfə artır.
Yenə qeyd edirəm. 1-2-də temperatur sabit olduğuna görə dəyişmir. 2-3-də isə artıq deməli 1,5 dəfə artır. Temperatur 1,5 dəfə artdığı üçün. Ona görə bu sualın cavabı kütlə 2 dəfə artırdı. Temperatur isə kök altında 1,5 dəfə artır. Yenə qeyd edirəm, 1-2 izotermik olduğuna, daha doğrusu temperatur sabit olduğuna görə burada yenə deyirəm, izotermik deyil bu, izoproses sayılmır 1-2. 1-2 də temperatur sabit olduğuna görə dəyişmədi. Orta kvadratik sürət. 2-3-də isə artıq izoxor proses olduğuna görə temperatur 1,5 dəfə artıb, 2-dən 3-ə gedib, eyni ilə orta kvadratik də kök altında 1,5 dəfə artar. 15-ci sual. Cərəyanın sonsuz uzunluğu naqilin maqnit sahəsində hərəkət edən elektronlara təsir edən Lorentz qüvvəsinin istiqamətini müəyyən edin. Bunu təyin etmək üçün öncə sağ evli burulğu qaydası ilə təyin edirik ki, cərəyanın aşağı tərəfi x-dərdi, yəni aşağısında induksiya bizdən şəkilə doğrudur. Yuxarı tərəfində isə nöqtələrdir, yəni şəkildən bizə doğrudur. Və burada sol əl qaydasını işlədəcəyin 1 üçün tapanda öncə deməli nöqtədir. Əlin için tuturuq şəklə tərəf. 4 barmağı yuxarı yox, aşağıya tutacağın. Və yaxud nöqtə olan yerdə x-ləni tapa bilərsiniz. Çünki mənfi zərrəcikdir. 1-ə təsir edən qüvvə sola yönəlir. Burada cavablar da bu şəkildə idi. 1 sola. İkinciyə baxsaq. İkinciyə təsir edən qüvvəni tapanda burada ikini tapmadan üçüncünü tapacağım. Üçüncüdə isə artıq sağ tərəfədir. Çünki induksiyanın istiqaməti dəyişib. Burada nə edirik? X-də əlin üstünü tuturuq. 4 barmağı yuxarı yox, aşağı. Hərəkətin əksinə qüvvə olur. Üçüncü də sola. Daha doğrusu sağa. İkinciyə baxsaq, ikincidə isə artıq sağ tərəfə gedir zərrəcik. X-də əlin üstünü tuturuq şəklə tərəf. 4 barmaq V-nin istiqaməti, onu sağa yox. Əksinə sola tuturuq. Lorentz qüvvəsi düşür aşağı istiqamətdə. Cavablarda şəkil müstəvisindən aşağıya doğruydu. Deməli, birinciyə təsir edən Lorentz qüvvəsi sola doğru yönəlib. İkinciyə təsir edən Lorentz qüvvəsi aşağı doğru yönəlib. Üçüncüyə təsir edən Lorentz isə deməli sağa. 16. Yenə də çox diqqət tələb edən suallardan biridir. Bu sualda qəbula düşə biləcək sualdır. Üfüqi səth üzərində kütləsi 1 kiloqram və 2 kiloqram cisimlər eyni 6 Newton qüvvənin təsiri altında hərəkət edilir. Birinci cismin təcili 4 olarsa, ikinci cismin aldığı təcil nə qədər olar? Səth arasındakı sürtünmə misalı eynidir. Birinci bu cisimlərə hərəsinə 2 qüvvə təsir edir. 1 F qüvvəsi, bir də geriyə doğru sürtünmə qüvvəsi. İkisində də sürtünmə qüvvəsi var, amma sürtünmə qüvvələri bərabər deyil, çünki kütlələri fərqlidir. Öncə birinci cisim üçün yazıram. Yazıram ki, deməli, buradan MA bərabərdir. MA1 bərabərdir. F çıxılsın, F sürtünmə 1. Buradan F sürtünmə 1'i tapsam, F çıxılsın, MA. F 6'dır. MA da 4 vurulsun 1, 4'tü. Deməli, birincinin sürtünmə qüvvəsi 2 Newton'dur. F sürtünmə 1. İkincinin sürtünməsi birincidən 2 dəfə çox olacaq. Çünki sürüşmə sürtünmənin düsturu bilirik ki, μ, m, j'dir. Μ'lər bərabərdir, j'lər bərabərdir. Kütləsi 2 dəfə çox olduğuna görə ikincinin sürtünməsi olacaq 4 Newton. İndi ikinci cismin təcilini tapası olsaq, A2 bərabərdir. F çıxılsın F sürtünmə 2 bölək M2. Kəmiyyətləri yerinə qoyuram. F-in yerinə 6 çıxılsın 4 bölünsün 2. Cavab olur 1. Təcili 1 metr bölək saniyə kvadratıdır. Baxın, bu sualda ən çox diqqət ediləsi yer nədir? Mötərizənin içərisində verilən. İkisinə də sürtünmə təsir edir, amma sürtünmə əmsalı eyni olduğuna görə, yəni müjə eyni olduğuna görə kütləsi çox olanın sürtünməsi də çoxdur. Birincinin sürtünməsini tapdıq ki, birincinin sürtünməsi 2 Newton'dur. Bu Newton ikinci qanuna görə alındı. İkincinin kütləsi 2 dəfə çox olduğu üçün sürtünməsi olacaq 4 Newton. Sonra bunu nəzərə alıb A bərabərdir. F əvəzləyici bölək M işlətdik. Əvəzləyici dediyimiz 6 çıxılsın 4, M isə 2 kiloqramdır.
17. Bir cins manyetik sahəsində yerləşdirilmiş metal rels üzərində naqil şəkildə kimi hərəkət etdirilərsə, ona təsir edən amper qüvvəsi hansı istiqamətdə olar? Birincisi, hərəkət edən naqildə induksiya cərəyanı yaranır. Bunu bilirsiniz ki, epsilonu bərabərdir. VBL sinüs alfadır. Perpendikular olduğuna görə sinüsü nəzərə almıram. Hətta induksiya iyini də yazsam, bu da VBL bölünsün, deməli R-dir. Və istiqaməti necə təyin edilir? Sağ əl qaydası ilə. Sağ əl qaydasını necə işlədirik? Deməli, sağ əlimizi elə tuturuq ki, induksiya ovcumuza daxil olsun, yəni bu oxlar ovcumuza girsin. Dörd barmağı V istiqamətində sola tutanda baş barmaq düşür belə. Yəni naqildəki cərəyan şiddəti bu istiqamətdə yönəlir. Belə, qapalı kontur kimi baxsaq, bu istiqamətdə bir cərəyan yaranır. Saat əqrəbinin əksinə deyək. Sırf bu naqilə təsir edən amper qüvvəsini tapanda sol əl qaydasını işlədirik. Sol əl ilə tuturuq ki, bu oxlar ovcumuza girsin. Dörd barmağı cərəyan istiqamətində, yəni bizdən şəkilə doğru yönəldəndə baş barmaq düşür amper qüvvəsi istiqamətində. Burada da amper sağ tərəfə yönəlib. Yenə qeyd edirəm. Öncə hərəkət edən naqildəki induksiya cərəyanı istiqamətini tapdıq. İnduksiya cərəyanı istiqaməti sağ əl qaydası ilə tapılır. Sağ əl ilə tuturuq ki, induksiya ovcumuza daxil olsun. Baş barmaq V-ni göstərir, yəni sol tərəfi, dörd barmaq göstərir cərəyanı. Cərəyan bizdən şəkilə doğrudur, istiqamət qoymuşam üzərində. Amper qüvvəsi isə bunun əksinə yönəlməlidir. Amper bunun əksinə yönəldiyinə görə, daha doğrusu istiqaməti tapsaq elə, çünki sol əl qaydasını tapacağıq. Sol əl ilə tuturuq ki, induksiya ovcumuza daxil olsun. Yəni oxlar ovcumuza girsin, bu mavi rəngdə olan oxlar. Dörd barmaq cərəyandır bizdən şəklə doğru, baş barmaq düşür sağ tərəfə. 18. Açarı qapadıqda sarğacdan keçən maqnit seli və sarğacın maqnit sahəsinin enerjisi necə dəyişir? Birincisi, burada maqnit selinin düsturunu xatırlasaq, fi bərabərdir, L, I-dir. Və I-nin düsturunu yazanda I bərabərdir, U bölünsün, R-dir. Açarın açıq vəziyyətində R1 bərabərdir, 2R-dir. Çünki cərəyan yalnız bu 2R-dən keçir. Qapayandan sonra isə artıq R2 bərabərdir, 2R 2-yə böləndə R-dir. Çünki paraleldə əgər eyni olarsa birin sayına bölürük, 2R 2-yə bölürük. Yəni müqavimət 2 dəfə azaldı. Müqavimət 2 dəfə azalırsa I1 bərabərdir, U bölünsün, 2R idi. I2 bərabərdir, U bölək R. Həm burada yazırıq fi 2 dəfə artar. Bir də enerjini istəyir. Enerjinin düsturu isə W bərabərdir. L I kvadratı bölünsün 2-dir. Ona görə W 4 dəfə artar. Bu maqnitə bağlı olsa da əsasən sabit cərəyana aid olan bir sualdır. Əsas məsələ nə oldu? Açarın açıq vəziyyətində cərəyan yalnız buradan keçdiyinə görə müqavimət 2R idi. Qapayandan sonra hər ikisindən keçir. Paralel olduğuna görə bu bizə verir R-i. Müqavimət 2 dəfə azalırsa şiddət 2 dəfə artır. Şiddət 2 dəfə artırsa həm deməli cərəyan şiddəti, həm maqnit seli 2 dəfə artır. Amma deməli enerji isə 4 dəfə artır. Çünki L I kvadratı bölünsün 2-dir. 19. Yenə qəbula düşə biləcək sualdır. Bu sualı da mən deməli şeydə izah eləmişdim. O bu tip bir sual izah eləmişdim. Proqnoz suallarında. 19. Müəyyən zaman ərzində rezistorda ayrılan güc 50 watt olarsa sarğacın maqnit sahəsinin enerjisini hesablayın. Rezistorda ayrılan gücü P bərabərdir. I kvadratı R düsturundan. Buradan I-ni tapsam I bərabərdir. Kök altta P bölünsün R. P-nin yerinə 50, R-in yerinə 2 yazsam və 25-dən çıxır 5. Niyə bunu etdim? Çünki maqnitin daha çox işlənən düsturu, enerji düsturu W bərabərdir. L I kvadratı bölünsün 2-dir. L-in yerinə 0,4 I 5-dir. Kvadratı 25 bölünsün 2. Buradan 0,4'ü 25'e vuranda 10, onu da 2'ye böləndə 5 joule. Magnet sahəsinin enerjisi 5 joule'a bərabərdir. Öncə gücün düsturundan I'ni tapdım, sonra L I kvadrat bölü 2 ilə enerjini. 20. Birinci polispas vasitəsilə çəkisi P olan cismi bərabər sürətlə qaldırmaq üçün ipin sərbəst ucuna deməli 80 Newton qüvvə tətbiq olunur. Həmin yükü ikinci polispasla tarazlıqda saxlamaq üçün nə qədər qüvvə tətbiq eləmək lazımdır? Birincisi, burada P yükünü tapmalıyıq. Bu soldakı sistem, birinci sistem 3 dəfə qazanc verir. 3 dəfə qazanc verdiyinə görə
Buradan F1 beraberdi. P bölünsün 3'tü. P beraber 3 F1 yani 3 vurulsun 80 240. 240 Newton kuvvet verdi. Ve bu sağdaki sistem 4 defa kazanç verir. 4 defa kazanç verdiğine göre F2 ne olacak? F2 de beraberdi. 240 bölünsün 4. Cevap olur 60 Newton. Bir. Cismin çəkisinin onun təcilindən asılı qrafik verilmişdir. Cismin kütləsini təyin edin. Deməli fikir verirsə çəki burada azalır təcil artdıqca nə deməkdir? Aşağı doğru yönəlib. Ona görə istənilən bir nöqtəni götürə bilərik. Məsələn bu nöqtəyə baxıram. Buna A nöqtəsi deyim. A nöqtəsinə baxıram ki çəki 21, kütlə 3'tür. M J çıxılsın A bərabərdir P'yə. Bu ifadədən M'i tapanda M bərabərdir P bölünsün J çıxağa. Kəmiyyətləri yerinə qoyuram. P'nin yerinə 21. J çıxağa da 10 çıxılsın 3'dür. 21'i 7'ye bölsək cevap 3 kilogram. İstənilən nöqtə ilə həll eləyə bilərdiniz. Məsələn, bu nöqtə ilə də həll eləyə bilərik. Deyək ki, B nöqtəsi deyək. B nöqtəsində də yazanda belə yazmalıydım. M vurulsun. Təcilə baxıram 8'dir. 10 çıxaq 8 bərabərdir 6'ya. M bərabərdir 6 bölü 2 3 kilogram. İstənilən bir nöqtə ilə həll eləyə bilərdiniz. 22. Elektromaqnit dalğalarına aid sualdır. Vakuumda yayılan elektromaqnit dalğasının elektrik sayısı intensivliyi vektorun rəqslərinin zaman asılı qrafiki verilmişdir. Şəkildə kimidir. Bizdən soruşduğu deməli bu dalğanın uzunluğu nə qədərdir? Burada period hissəsi şəkildə özü verilmişdir. 4 vuraq 10 üstü. Üzr istəyirəm. Burada mənfi 3 yox, mənfi 5'ti. Və periodu gətirib yerinə qoysam. Səhv eləmirəmsə burada 10 üstü 5'ten verilmişdir. Periodun daha doğrusu dalğanın yayılma sürəti C bərabərdir. Lambda bölünsün T'dir. Ve buradan lambdanı tapsam, lambda beraberdi C vur T. Kəmiyyətləri yerine koysak, C'nin yerine 3 vurak 10 üstü 8, T'nin yerine ise 4 vurak 10 üstü mənfi 5. Ve burada 3 ve 4'üm 12, 12 vurak 10 üstü 3, cevap 12 kilometre idi. Önce periyodu götürdük. Periyodu grafikin üzerinde görünür ki, periyod 4 vurak 10 üstü mənfi 5'ti. Işıq sürəti de 3 vurak 10 üstü 8'di. Ona göre burada lambda beraberdi. C vurak T düsturunu istifadə edirik. Cevap 12 kilometre. İrmiz. Eyni qədər vaxtda birinci riyazi rəqqas 4, ikinci riyazi rəqqas 2 rəqs edir. Bu riyazi rəqqasların uzunluqlar nisbətini tapın. Ümumiyyətcə, riyazi rəqqasın periyod düsturundan xatırlasaq, T bərabərdir. Kiçik T bölək N-dir. Və bunu da necə yazırıq? 2 pi kök altta L bölünsün J-yə. Hər tərəfi kvadrata yüksəltsəm, alırıq T kvadratı bölək N kvadratı bərabərdir. 4 pi kvadratı L böl J. Düsturdan L'i tapsam, L bərabərdir. Deməli, J T kvadratı bölünsün 4 pi kvadratı N kvadratı. Baxıram ki, uzunluq rəqslərin sayından tərs asılıdır. Özdə kvadratik tərsdir. Ona görə L1 bölək L2-ni tapanda buradan L1 bölünsün L2 bərabərdir. N 2'nin kvadratı bölü N1'in kvadratı. N2 2 rəqs edir. 2'nin kvadratı 4'tür. N1 4 rəqs edir. 16'dır. Cavab olur 4'te 1. Sualın da cavabı verilmişdir. 0'dan %25. Kvadratik tərsdir. Dört. Sabit gərginlik mənbəyinə qoşulmuş kondensatorlar bateriyasının deməli C3 kondensatorun elektrik sayısının enerjisini hesaplayın. Bu dövrəni açsaq və bu öncə bu 2 ilə 4-ə baxsaq, 2 ilə 4 bir-birinə deməli
Məncə burada qiymətlərində bir dəyişiklik var. Aha, paralel qoşulub. Paralel olduğuna görə topluyuruq. Burada olur 6. Yəni iki bu dövrəni açıb bu şəkildə düşünə bilərik. Təsəvvürləyin, bu C1 olan hissədir. Bu da C2 ilə C3 olan hissədir. Və tutumlara baxsaq, bura 6'dır, bura da ümumi 6'dır. Ona görə bu 12 voltu ikisi arasında bərabər olaraq paylayırıq. Təsəvvürləyin, 6 volt buna düşür, 6 volt da bu ikisinə. Onda mən üçüncünün enerjisini tapsam, bu sualda ən önəmli olan odur ki, buradakı gərginlik, yəni 6 volt paralellərdə toplanmır. İkisində de eyni gərginlik olur. 6 volt və 6 volt. Və eyni götürülür. Burada da 6 volt. Ona görə üçüncünün enerjisini tapanda W3 bərabərdir. C U kvadratı bölü 2 ilə geçsək. Baxırıq, 4 mikrofaraddır. 4 vuraq 10 üstü mənfi 6. U'su 6'dır. 6'nın kvadratı 36 bölü 2. Cavab olur. A, 72 mikro joule. Necə tapdım? 4'ü 2'ye böldüm 2. 36'da 2'ye vururuq. Cavab oldu 72. Yenə qeyd edirəm. Bu sualda öncə nəyə diqqət edirik? 6 ilə, daha doğrusu 2 ilə 4 bir-birinə paraleldir. Paralelde tutumlar toplanır. Bu da olur 6. Ona görə elə bilin ki, bu sistem bu şəkildə bir sistemə çevrilir. 6 burada, 6 da burada. Və ardıcıl da gərginlik toplandığına görə bu 12 volt ikisi arasında bərabər paylanır. Hər əsnə düşür 6 volt. 6 volt burada da, 6 volt da burada. 2 ilə 3'ün gərginliyi eyni olduğuna görə ikisini də 6 götürürük. Və üçüncünün enerjisini tapanda bu düsturu işlətdik. C3, U3'ün kvadratı bölü 2. Kəmiyyətləri yerinə qoydum. Cavab oldu 72. 25. Uran 92-235 bir neytron udaraq 2 qəlpəyə bölünür. Öncə bir neytron udmağına nəzər alaq. Yəni neytron 01 reaksiyanı yazıram. Üstə gəl uran 92-235. Bu nəyə çevrilir? Radioaktiv uran izotopudur. 92-236. Bundan sonra deyir ki, 3 neytron buraxır və deməli 55, 143, üstə gəl X elementi, üstə gəl 3 dənə neytron 0-1. Digər qəlpənin kütlə həddi neçədir? Öncə bura baxıram ki, başlanğıcda kütlə həddi 236-dır. Burada isə 143 buradadır və 3 də buradadır. Ona görə yazıram ki, A bərabərdir. 236 çıxılsın 146. 146 nətər tapdım? 143 ilə 3'ü topladım. Bunların fərqi də bizə verir 90. Ən önəmlisi, bu reaksiyalarda, yəni zəncirvari nüvə reaksiyası olsa belə, bütün reaksiyalarda, həm də istilik nüvə reaksiyasında, həm yük, həm də kütlə həddinin saxlanma qanunu ödənilir. Burada da sırf saxlanma qanunu ödəndiyi üçün bir neytron daxil oldu. Uran 92-235 çevrildi 92-236'ya, yəni 235-36'ya döndü. Sonra isə 36 parçalandı bunlara. X'in A'sını soruşurdu. Ona görə yazdım ki, A bərabərdir 236 çıxılsın 146. O da cavab 90. Bir altı. Yenə radioaktivliyə aid olan bir sualdır. Radioaktiv çevrilmə zamanı çevrilməmiş nüvələrin sayının zamanlı asılı qrafiki verilmişdir. Qrafikin A nöqtəsinə uyğun çevrilməmiş nüvələrin sayının çevrilmiş nüvələrin sayına nisbətin, daha doğrusu çevrilmişlərin, yəni delta N-in genə nisbətin soruşur. Birincisi, burada baxırıq ki, bu nöqtədə 20 sutkada 4 dəfə azalıb. Bu nə deməkdir? Düsturda gətirib yerinə qoysam, deməli N0 vurulsun 2 üstü mənfi 20 bölünsün T bərabərdir N0 bölünsün 4'e. Her tərəfdən N0'a aparsam və 4'te 1'in yerine 2 üstü mənfi 2 yazıram. Əsaslar eynidir, üstləri də bərabərləşdirsəm 20 bölək T bərabərdir 2'ye, mənfilər attım, T bərabərdir 10. Yarım parçalama periyodu 10'dur. A nöqtəsinə baxıram, 40 sutkadır. Yarım parçalama periyodu 10'dursa 40 sutkaya neçə dəfə azalar? Bunu düstura əsasən taparıq. Yəni N'i tapsam, yazıram N bərabərdir. N 0 vurulsun 2 üstü mənfi 40 bölək 10. Bu verir N 0 bölək 16.
Qalan nüvələrin sayı, yəni n bərabərdir, parçalanmayan n 0 bölək 16-dır. 16'da biri qalıbsa hansı hissəsi parçalanıb? 16'da 15'i. 16'da 15 n 0. Və bizdən istədiyi delta n bölək n olduğuna görə, deməli 16'da 15 n 0'ı bölürəm n 0 bölək 16'ya, yəni bu verəcək 16 bölək n 0, böləndə tərsinə dönürük. N 0'a gedir, 16'lar gedir, cavab olur 15. Çevrilmiş nüvələrin sayı çevrilməmiş nüvələrin sayından 15 dəfə çoxdur. Öncə buradakı bu nöqtəyə görə tapdım ki, yarım parçalanma periodu 10'dur. Çünki 20 sutkaya 4 dəfə azalıbsa, deməli 10 sutkaya 2 dəfə azalıb. Sonra 40 sutkaya neçə dəfə azalar? 40 ona böləndə 4 edir, 2 üstü 4, 16. Nüvələrin sayı 16 dəfə azalır, yəni 16'da 1'i qalırsa, hansı hissəsi parçalanıb? 16'da 15'i. 16'da 15'i də 16'da 1'ə böləndə cavab oldu 15. 27. Verilmiş kütlə ideal qazın üzərində aparılan izoxor prosesdə onun temperaturu 200% artarsa, təzyiq və konsentrasiya necə dəyişər? Birinci, izoxor proses V bərabərdir, konstantdır. Və temperaturun 200% artması 3 dəfə artmaq deməkdir. Ona görə yazırıq T2 bərabərdir 3 T1-ə. Bilirik ki, izoxor prosesdə təzyiq temperaturla düz mütənasibdir. Ona görə təzyiq 3 dəfə artar. Həcm sabit olduğu üçün konsentrasiya dəyişməz. Çünki konsentrasiyanın mənasını bilirsiniz ki, n bərabərdir böyüyən böl v-dir. Yəni, vahid həcmə düşən n bərabərdir böyüyən böl v, vahid həcmə düşən molekulların sayıdır. Həcm dəyişmirsə, kütlə də sabitdir, verilmiş kütlədir, say da sabitdir, konsentrasiya dəyişməz. Təzyiq 3 dəfə artar, konsentrasiya isə dəyişməz. 28. Yenə maraqlı suallardandır. Bu sualda öz hazırladığım düsturda istifadə edəcəm yol üçün. Deməli, yer səthindən 40 metr bölə saniyə başlanan sürətlə aşağı yuxarı atılmış cisimin 6 saniyədə getdiyi yol yer dəyişməsindən nə qədər çoxdur? Yer dəyişməni hazır düsturla tapa bilərik. S bərabərdir V0T çıxılsın JT kvadratı bölü 2. Kəmiyyətləri yerinə qoysam, 40 vurulsun 6 çıxılsın, 10 vurulsun 36 bölü 2. Buradan 240'dan çıxırıq 180'in cavab olur 60 metr. Yer dəyişimi 60'dır. Yolu tapmaq üçün isə S yol bərabərdir. 2 H max bu düsturu deyildim öz yazdığım çıxılsın S yer dəyişimi eşitləcək. H max'ı tapsaq H max necə tapılır? V0'ın kvadratı bölə 2J ilə. Yəni 40'ın kvadratı 1600 bölünsün 20 cavab olur 80. Bu ifadədə də 80'i 2'ye vururuq. 160, 60 çıxsaq qalacaq 100. Deməli, cismin getdiyi yol 100 metrdir 6 saniyə ərzində. Çünki 80 qalxıb 20 düşüb, yer dəyişməsi isə 60'dır. Və bunların fərqini istəyir bizdən. S yol çıxılsın, S yer dəyişmə. 100'dən də 60'ın çıxırıq, cavab olur 40. Bu sualda cavabı 40 metrdir. 40 metr bölək başlanan sürətlə aşağı yuxarı atılmış cisimin 6 saniyədə getdiyi yol 100 metr, yer dəyişməsi isə 60'dır. 100 nətər olur? H max 80 olduğuna görə 4 saniyə 80 qalxır, növbəti 2 saniyədə 20 düşür. 80 qalxıb 20 düşübsə yol olur 100, yer dəyişmə isə 60'dır. Yəni 80'dən 20'ni çıxır. Və bunların fərqi 100 çıxaq 60 cavab olur 40. 29. Bu da qəbula düşə biləcək yeni tipli sualdır. Topluya da belə bir sual əlavə olunub. Metal naqildən axan cərəyan şiddətinin onun temperaturun asılı qrafına əsasən bu metalın müqavimətinin temperatur əmsalını hesablayın. Burada diqqət edirsinizsə, başlanğıcda, yəni T bərabərdir 0-da, I0 bərabərdir 8-dir. Sonra isə cərəyan 4 dəfə azalıb. İ-nin düsturunu yazsaq, i bərabərdir, u bölünsün, r-dir. Onda bunu necə yaza bilərəm? Əgər cərəyan 4 dəfə azalıbsa, müqavimət 4 dəfə artıb. Yəni, burada müqavimət r0-dır, burada müqavimət 4r0-dır. R-in düsturunu yazsaq metallar üçün, r bərabərdir, r0 vurulsun, 1 üstə gəl, alfa t, bu da bərabərdir 4r0-a. Niyə belə əlaqələnmə yazdım? Çünki baxıram ki, cərəyan 8-dən 2-yə gəlib. Cərəyan əgər
4 dəfə azalıbsa, deməli müqavimət 4 dəfə artıb. Hər tərəfdən R0-ları aparsaq, onsuz da R0 yoxdur. 1 üstə gəl. Alfa vurulsun 600 bərabərdir 4-ə. Buradan çıxanda alfa vuraq 600 bərabərdir 3 və alfanı tapanda 3 bölünsün 600-ə. 3-ü də 600-ə böləndə cavab olur 0 tam 1000-də 5. Deməli, bu məsələdə əsas nəyi nəzərə alırıq? 0 Selsidə R0-dır müqavimət. Ona görə mən ora R0 yazdım. Amma çünki orada 0 Selsidəki müqavimət R0 götürülür. Sonra R-in düsturu R0 vuraq 1 plus alfa T-dir. Yəni temperatur artdıqca müqavimət artdığı üçün cərəyan şiddəti azalır. Bu il sizdən qəbulda məsələn I-nin T-dən asılı qrafikində soruşa bilər. Əlaqələnməsi nədir? I bərabərdir U bölək R-dir. Gətirib R-i açsaq burada düsturu belə yaza bilərik. U bölək R0 vuraq 1 üstəgəl alfa T. Temperatur sıfırdırsa bu U bölək R0 verir. Yəni 8 olan U bölək R0-dır. Ona görə oraya R0 yazdım. 2 olansa deməli artıq U bölək R-dir. Müqavimət 4 dəfə artıb ki, şiddət 4 dəfə azalıb. Yəni 6-dan 8-dən gəlib 2-yə. Sonra da R0 vuraq 1 plus alfa T-ni bərabərlədim 4 R0-a. R0 arıqca apardım. 1-i də sağa keçirəndə aldım ki, alfa vuraq 600 bərabərdir 3. Və buradan alfanı tapanda 3-ü bölürük 600-ə. Cavab da 0 tam 1000-də 5 eləyir. Kelvin üstü mənfi 1 ya da Selsius üstü mənfi 1. Fiziki xassələrin istiqamətdən asılı olması necə adlanır? Bu əslində belə deyildi sual. Sual tam olaraq belədir. Kristallarda fiziki xassələrin istiqamətdən asılı olmağı nədir? Bu adlanır anizotropluq. Yəni burada an şəkilçisi inkarlıq bildirir. İzotrop deyil, xassələr dəyişir. 31. Kapilyar borunun radiusunu 2 dəfə artırdıqda borda qalxan mayenin kütləsi necə dəyişir? Ümumiyyətlə kapilyar borda mayenin çəkisin, yəni MJ-ni səthi gərilməyə bərabər eləyirik. 2 pi R vurulsun sigma. Buradan da M-i tapsam M bərabərdir. 2 pi R sigma bölək J. Düz asılı olduğuna görə radius 2 dəfə artanda kütlə də 2 dəfə artar. -32. 120 qram oksigen 818 izotopunda olan proton və neytronların sayı nə qədər olar? Deməli, bəncə bu belə olacaq. 120 qram oksigen 818 izotopundan təşkil olan maddədə ümumi proton neytronların sayı nə qədər olar? Bunu hansı formada yaza bilərik? Öncə 120 qramın neçə mol olmağı ilə getmək olar və yaxud da belə yaza bilərik. 18-də olan neytronların sayı nə qədərdir? Burada Avogadro ədədi də verilmişdi. 6 vuraq 10 üstü 23. 18-də deməli 8 vurulsun 6 vuraq 10 üstü 23-dür. 120-də isə x-dir. X-i tapanda bu protonların sayıdır. Və yaxud da belə bir şey eləyək. Ümumi neçə mol olduğunu tapaq. Həmin mola görə gedək. Yəni 18-də 6 vuraq 10 üstü 23-dür. 120-də isə x dənə izotop var. Oksigen izotopların sayını tapanda x bərabərdir. 120 vurulsun 6 vuraq 10 üstü 23 bölünsün 18-ə. İxtisar aparsam burada 3 qalır. 120-də 3-ə böləndə bu verir 40 vuraq 10 üstü 23. Bu qədər sayda, yəni 40 vuraq 10 üstü 23 sayda izotop var. Protonlara baxsam, bir dənəsində neçə dənə proton var? 8 dənə. Ona görə bunu 8-ə vururam. Burada Z yazıram, protonların sayı. 40 vurulsun 8 vuraq 10 üstü 23. Bu da verir 32 vuraq 10 üstü 24. Protonların sayı bu qədərdir. Neytrona baxsam 10 dənə neytronu var. Ona görə də neytronların sayının N bərabərdir. 40 vuraq 10 üstü 23 vurulsun 10. Bu da bizə verir 40 vuraq 10 üstü 24. Protonların sayı 32 vuraq 10 üstü 24, neytronların sayı isə 40 vuraq 10 üstü 24'tür. Öncə tapdıq ki, 120 qramda nə qədər molekul var? 120 qramda daha doğrusu nə qədər atom var? Atomların sayı 40 vuraq 10 üstü 23'tür.
Sonra isə 40 vura 10 üstü 23-dəki protonların sayını tapanda bilirik ki, bir dənəsi də 8 dənədir. Ona görə 40 vura 10 üstü 23-ü 8-ə vurduq. Verdi 32 vura 10 üstü 24. Bir dənə izotopda 18 dənə 18 kütlədir. Deməli 18-dən də 8 çıxanda, çünki N-i tapanda yazırıq A çıxılsın Z. Yəni 18 çıxaq 8, 10 dənə də neytron var. Bir dənəsində 10 dənədirsə, 40 vura 10 üstü 23-ü də ona vururuq, olur 40 vura 10 üstü 24. Deməli protonların sayı 40 vura 10 üstü 24, neytronların, daha doğrusu neytronların sayı 40 vura 10 üstü 24, protonların sayı isə 32 vura 10 üstü 24'tü. 33. Meyil bucağı 30 dərəcə olan mayil müstəvi və tərpənməz blokdan ibarət sistem şəkildəki kimi iki cisim sərbəst buraxılır. Cisimlərin aldığı təcil nəyə bərabərdir? Burada sürtünmə nəzərə alınmır. Bu tərəfdə cismi aşağı çəkən qüvvə MJ-dir, yəni 80 Newton-dur. Burada isə aşağı çəkən qüvvə ağırlığın paralel toplananıdır. Yəni MJ özü yox, MJ sinus alfadır. MJ dediyim 2 vurulsun, 10 vurulsun, 2-də 1. Sinüs 30 dərəcə 2-də 1-dir. Bu da verir 10 Newton. O zaman əvəzləyici qüvvəni tapanda yazırıq M1 üstə gəl M2, yəni ümumi kütlə vurulsun A bərabərdir 80 çıxılsın 10-a. Buradan A-nı tapanda A bərabərdir 80-dən 10-u çıxdıq 70. 70-i bölürəm 10-a. Çünki 8 ilə 2-ni toplayanda 10 eləyir. Cavab olur 7. Cismi sağ tərəfdə aşağı çəkən buna lap M2 desəm, yəni 8 vuraq 10-dur. 80 Newton aşağı çəkir. Mayil müstəvi üzərində aşağı çəkən isə MJ sinüs alfadır. Yəni ağırlığın paralel toplananıdır. Bu isə 10 Newton-dur. 80-dən 10-un çıxdım. Əvəzləyici 70. 70-i də ümumi kütləyə 10-a bölürük. Cavab olur 7. 34. Rəqs konturunda məcbur rəqslər zamanı cərəyan şiddətinin amplitud qiymətinə, deməli cərəyan mənbəyinin dövri tezliyindən asılı qrafiki verilmişdir. Konturdakı kondensatorun tutumu 0,5 mikrofarad olduğunu bilərək sarğacın induktivliyini hesaplayın. Birinci burada bu mikro yoxsa milli idi, onu tam xatırlamıram. Hesab əsnasında biləcək. Səhv eləmirsə milli farad olmalıydı. Neyse yerinə yazaq. Burada rezonans məsələsində burada da bir qiyməti, burada üç qiyməti verilmişdi. Ama biz her zaman rezonansa uyğun olanı götürürük. Omega sıfırın düsturunu bilirik ki, omega sıfır bərabərdir 1 bölünsün kök altta LC'dir. Her tarafı kvadrata yüksəltsəm, omega sıfırın kvadratı bərabərdir 1 bölünsün LC ve buradan L'i tapsam, yani induktivliği L bərabərdir 1 bölünsün omega sıfırın kvadratı C'dir. Mikro oynandı. 1 bölünsün. Omega 0 2'dir. 2'nin kvadratı 4. 4 vurak 10 üstü 6. Vurulsun. 0 onda 5 vurak 10 üstü menfi 6. Çünkü mikrodur. Bu 10 üstü menfi 6 ile 6 ciddi. 4'ü 0 onda 5'e vuran da elədi 2. Deməli L bərabərdir. 2'de 1 veya 0 onda 5 Henry. Rezonans suallarında her zaman omega 0 bu orta noktaya göre, yani maks noktaya göre tapırıq. Çünkü rezonans ne zaman baş verir? Omega beraber de omega 0 olan da rezonansa uygun olan da 2 vurak 10 üstü 3. Sonra bu düstura esasen L'i taptık. 0,5 Henry'di. 35. Cisim suda beraber süratle düşür. Bu zaman ona təsir edən Arximet qüvvəsinin müqavimət qüvvəsinə nisbəti neçə olar? Birincisi, bu cisim aşağı düşürsə suyun içərisində. Bircə saniyə. Cisim aşağı düşür. Bərabər sürətlə düşürsə, bu cismi aşağı çəkən qüvvə aşağı hansı qüvvə çəkir? MJ yuxarı çəkən qüvvələrə bərabərdir. Yəni F Arximet və F müqavimətin cəmidir. Çünki bərabər sürətlə düşməsi üçün əvəzləyici qüvvə sıfır olmalıdır. Əvəzləyici qüvvəni də tapanda eyniləri toplayıb əks olanı çıxırıq. Ona görə burada belə bir şey yaza bilərəm. Deməli yazırıq ki, F Arximet üstəgəl F müqavimət bərabərdir MJ-yə. Ya da F müqavimət bərabərdir MJ çıxılsın F Arximet. Və bizdən istədiyi nədir? Cisimlər bərabərsə düşür, ona təsir edən Arximet qüvvəsinin müqavimət qüvvəsinə nisbətini tapın. Yəni F Arximet bölünsün, MJ çıxılsın F Arximetdir. Düsturları açıram. Arximetin yerinə bu əslində düstur nədir? Buradan yazım. F Arximet bölünsün F müqavimətdir. Müqavimətin yerinə MJ çıxıb F Arximeti bu düstura görə yazdım.
Yenə qeyd edirəm. Bərabər sürətlidirsə aşağı çəkən yuxarı çəkənə bərabərdir. Yəni MJ Arximedlə müqamətin cəmidir. Arximedin yerinə yazıram ro cisim, v cisim, j. Aşağıda isə v cisim j-ni çıxardıram mötərizə xaricinə. Burada qalır ro cisim çıxaq ro maye. Buradan v cisim j-ləri ixtisar aparsam, nisbət mənə nəyi verdi? Son nəticə budur. Ro cisim bölək, ro cisim çıxaq ro maye. Cismin sıxlığı 1200'dü. 1200 bölünsün. Bir saniyə. Yuxarıda bir şey səhv götürmüşəm. Arximedin düsturun yazanda ro cisimlə yazmışam. Ro cisimlə yox, ro maye ilə yazmalıydım. Çünki Arximedin düsturu ro maye ve cisim J-dir. Ona görə ifadə belə oldu. Ro maye bölək. Ro cisim çıxılsın ro maye. Mayenin sıxlığı 1000'dir. 1000 bölünsün. 1200'den 1000'in çıxanda 200. Cavab olur 5. Demək biz burada deyilən ifadə üçün belə bir düstur aldıq. Bunu biraz böyüdüm. Düsturu burada yazım. Deyilən ifadə nədir? Bizdən buna təsir edən, cismə təsir edən müqamət qüvvəsinin, daha doğrusu Arximed qüvvəsinin müqamətə nisbətini istəyirdi. Belə bir ifadə yazdım. Deməli F Arximed bölünsün F müqamət bərabərdir. F Arximed bölünsün. MJ çıxılsın F Arximed. Və düsturları açıb yerinə qoyanda belə oldu. Ro maye bölək. Ro cisim çıxaq. Ro maye. Bu düsturdan istifadə elədim. Tapdıq ki cavab deməli 5-ə bərabərdir. Otsaltı. Kütləsi 100 kiloqram olan meteorit atmosferdə Şaquli istiqaməti daxil olur və bu təcillə tormozlanır. Bu tormozlanır hissəsi sualda əsas açar hissəsidir. Tormozlanır. Bizdən soruşduğu nədir? Bu zaman ona təsir edən müqavimət qüvvəsi neçə newtondur? Hərəkət zamanı kütləni və müqavimət qüvvəsini sabit qəbul edin. J bərabər də 10'dur. Deməli, burada belə bir şey var. Meteor yerə doğru gəlir. Meteoru yerə doğru çəkən hansı qüvvədir? MJ-dir. Tormuzlanırsa deməli bunun təcili yuxarıdır. Hərəkətin əksinə buna hansı qüvvə təsir edir? Müqavimət qüvvəsi. Newton ikinci qanunu yazsam, yazıram MA bərabərdir. F müqavimət çıxılsın MJ. Niyə belə yazdım? Çünki tormuzlanırsa deməli müqavimət ağırlıq qüvvəsindən böyükdür. Və buradan F müqaviməti tapsam, MJ üstə gəl MA, kütlə 100, vurulsun 15, yəni J üstə gəl A, cavab 1500 Newton. Cavabı kilo ilə verilmişdi. 1,5 kilo Newton. Yenə qeyd edirəm. Normalda biz öyrəşmişik. Cisim aşağı düşəndə deyirik ki, MJ çıxar Arximedlə tap. Üzr istəyirəm. MJ çıxar F müqamətlə tapırıq. Amma burada tormozlanır deməyi nə deməkdir? Müqamət qüvvəsi ağırlıq qüvvəsindən böyükdür. Çünki cisim aşağı düşürsə, cismi aşağı çəkən ağırlıqdır. Tormozlanırsa, yəni təcil yuxarıdırsa, deməli müqamət daha çoxdur. Ona görə Newton 12-ci qanunu belə yazırıq. MA bərabərdir. F müqamət çıxaq MJ. 37. Otaqdakı quru termometrin göstərişi 12 Selsi, nisbi rütubət isə 78%-dir. Verilmiş psixrometr cədvəldə əsasən psixrometrin nəm termometrin göstərişini hesablayın. Deməli 12 Selsini burada götürürük. 12-yə uyğun olan rütubət 78%-dir. 78-i də burada götürürük. Baxırıq ki fərq 2-dir. Və burada yazırıq T quru çıxılsın T yaş bərabərdir 2-yə. T yaş bərabərdir T quru çıxaq 2. Quru 12-dirsə 12-dən 2-sini çıxırıq. Cavab olur 10. Deməli yaş termometrin göstərişi 10 Selsiyə bərabərdir. Bu birinci. Bu da ikincidir. Sual belədir. Q1 bərabərdir 20 nanokulon, Q2 bərabərdir mənfi 4 nanokulon olan 2,3 arasında A nöqtəsində elektrik səsinin yekun intensivliyi nəyə bərabərdir? İkinci yükün bu nöqtədə yaratdığı sahənin intensivlik modulu E-dir. Öncə nöqtəvi üçün intensivlik düsturunu yazsaq, E bərabərdir K vurulsun, Q0 bölünsün R kvadratıdır. Baxıram ki, birinci, yəni Q1 bərabərdir modul olaraq baxanda 5 Q2-dir. Çünki biri 20, biri 4'tü. Yükdən düz asılı olduğuna görə eğer E2 bərabərdir E'dirsə, E1 bərabərdir 5 E2, yəni 5 E olacaq. Yükü 5 dəfə çox olduğuna görə birincinin intensivliyi 5 dəfə çox olur.
Bir müsbət olduğuna görə birdən çıxır A nöqtəsindən sağa yönəlir. Bu E1. İki mənfi olduğuna görə ikiyə daxil olur. Bu da E2. Y3-ün intensivliyi tapanda Y3-ün intensivliyi E1 üstəgəl E2-dir. Çünki eyni istiqamətdədir. E'nin üstə 5E gəlir, cavab olur 6E və hara yönəlir? Sağ tərəfə. Y3-ün intensivliyi 6E-dir və sağa doğru yönəlir. Deməli, ikincinin yükü 4 idi. 4 olanın yarattığı intensivlik E'dirsə, 20 olan 5 dəfə çoxdur, 5E'dir. Sadəcə bir müsbət olduğuna görə birdən çıxır, sağa yönəlir. 2 mənfi olduğuna görə 2-yə daxil olur. İstiqamət eyni olduğuna görə topladıq. E'nin üzərinə 6E, 5E gəldim, cavab oldu 6E və istiqamət sağ tərəfədir. 39. Şəkildə verilmiş transformatorun çıxışında nə qədər gərginlik olar? Bunu transformasiya əmsalının düsturuna görə yazacağım. Düstur bu şəkildə idi. Deməli, K bərabərdir. U1 bölünsün U2, bu da bərabərdir. N1 bölünsün N2'dir. Buradan U2-ni tapsaq, U2 bərabərdir. U1 vuraq, N2 bölək N1. Kəmiyyətləri yerinə qoyuram. U1 1600, vurulsun 20, bölünsün 160. 0'ın 1'in apardım. 10 cavab olur 200. Yəni sarğıların sayına baxsaq 160'dan 20'ye gəlib. Sarğıların sayı əgər 8 dəfə azalırsa gərginlik də 8 dəfə azalar. Bu alçaldıcı transformatordur. Çünki K'nı tapanda 1600'ü bölürəm 200'e cavab olur 8. K əgər birdən böyükdürsə alçaldıcı transformator olur. N'lər nisbətinə görə tapma olar. Cavab 200 volt oldu. Transformator sualında. Və sonuncu sual. Disk mərkəzindən keçən ox ətrafında sabit bucaq sürəti ilə fırlanır. Sabit tezliklə fırlanır deyilirdi sualda. B nöqtəsinin təcili 45 olarsa, A nöqtəsinin xətti sürətini saplayın. Öncə B nöqtəsinə qədər məsafəyə baxıram. Yəni, R B bərabərdir 5 santimetrdir. Və təcilin düsturu A bərabərdir. Omega kvadratı R ilə geçsək, bu düsturdan omeganı tapanda kök altda A bölünsün R. Kəmiyyətləri yerinə qoyuram. A'nın yerinə 45, R'in yerinə isə 0 tam %5. %5'e böləndə 5 düşür aşağı, 100 də qalxır yuxarı. Buradan ixtisar aparsam, 900, 900'dan çıxır 30. Bucaq sürəti 30'dur. Və A nöqtəsindəki sürəti tapanda VA bərabərdir. Omega vurulsun RA. Omeganın yerinə 30, RA'nın yerinə isə 0 tam %3, 3 santimetrdir. %300 30'a vuranda cavab olur 0,9 metr bölək saniyə. Bunu başqa üsullarla da yaza bilərsiniz. Yəni məsələn V kvadrat bölə R ilə də təcili tapıb, yəni oradan da V-ni tapıb, sonra müqayisə edə bilərsiniz. 5 olanda VB isə 3 olanda bu qədər. Çünki radiusdan düz asılıdır sürət. Ya da bu qayda ilə də yazmaq olar. Beləcə 5 iyul 2024-cü il tarixində keçirilən MIG imtahanına aid 40 sualın izahını paylaşdım. Yenə də qeyd edirəm sonda. 14-ü imtahan verənlər üçün də bu suallar çox önəmlidir təkrar üçün. Həmçinin də kanalda ümumi təkrar videoları var. İmtahan öncəsi mütləq onları izləyin. Tezliklə sizinlə qəbul öncəsi 100 plus suallıq OTK sualları paylaşacağım. Onları da diqqətli şəkildə izləyərsiniz, mənlə paralel işləyərsiniz. Hər birinizə uğurlar, sağ olun, növbəti videolarda görüşənə qədər.